Artık bu gün üşündür ki Mədinə şəhərindəyik. Arxada gördüyünüz məscid Peyğəmbərimizin məscididir. Burada çoxlu dualar et, namazlar qılırıq. Mən həyatımda keçirmədiyim hissləri burada keçirdim. Allah cəmi arzusunu olan müsəlman qalabacı qardaşlarımıza buranı gəlib görmək və dua eləmək, namaz qılmaq nəsib etsin. Bu haqda sən nə fikirləşsin? Sənə təsiratlara bilmək olar? Salam aleyküm. Arxada gördüyümüz Peyğəmbərimizin məscididir. Orada ibadət edirik, namaz qılırıq, ibadət edirik. Çoxlu ziyarətgahlar vardır burada. İki qibləli məsciddir, Quba məscididir, xurma bağıdır, Peyğəmbərimizin məzarıdır, imamlarımızın məzarıdır. Belə namaz qılırıq, ibadət edirik. Burada yaşamaq, yəni buranı ziyarət etmək çox həddindən artıq çox gözəl duyğu, hissdir. Bu havası bir ayrı təmizdir. Allah inşallah bütün müsəlman bacı qardaşlarımıza qismət eləyər inşallah bu şəhəri gəlib görmək. Bura dünyanın fərqli-fərqli ölkələrindən bütün müsəlman əhali gəlir. Bütün müsəlman əhali gəlir, ziyarət edir. Allah bütün hamıya qismət eləsin inşallah.